Öz doğum günümdə ən görmək istədiyim, amma görə bilmədiyim insana anama ithaf edirəm bu şeiri. İllər sonra yenə ana çağırdım. Bu söz gör nə vaxtı dilə gəlmirdi. Dünən var gücümlə evdə bağırdım. Dedim anam gələr, amma gəlmirdi. Adım boş otaqda səs-sədə oldu. Qapıya boylandım, anam ölməyib. Səsimə inanıb gözlərim doldu. Elə hıçqırdım ki, səni görməyib. Hər mama deyəndə ürək döyünüb, susub aycan deyən sözü gözlədim. Cavab gələnədək dəhşət söyünüb, donub kölgələri səsi izlədim. Elə biçilmişdi dilimə bu söz, təkrar-təkrar deyib yadıma saldım. Nə canda can qaldı, nə gözümdə göz, mən səni gözləyə-gözləyə qaldım. Mən ki hiss edirəm istini, inan, ayaq səsini də eşitdim ana. Dəli olmağıma eyləmə güman, baxışını duyub üşütdüm ana. Nə bağrına bastın, nə də rəhm etdin. Qoydun öz balanı tək beşiyində. Ağlaya-ağlaya yuxuya getdim, amma dayanmışdın sən keşiyimdə. Amma dayanmışdın sən keşiyimdə.